Salam uşaqlar. 2 mart 2025 buraxılış suallarına baxaq. 21-ə. Passive voice məchul növ istəyir. When did they take the entrance exams? Məchul növ olan zaman bilirik ki, ilk olaraq zamana baxırıq. Did və burada hamısı keçmiş zamandadır, lap yaxşı. Sonra cümləmizin tamamlığına baxırıq. Entrance. Cümləmizin tamamlığı entrance exams'dir. Giriş imtahanları. Entrance exams cəmdə olduğu üçün bizim xəbərimiz də cəmdə olacaq. Were-lə. Baxın, eydə bunu silim. Were, been olmaz. Bir cümlədə iki to be olmaz. A getdi. When were taken yanaşı gələ bilməz sual cümləsində, yadınıza saxlayın. When they taken the entrance exams, they niyə veririk? Axı məchul növdürsə bunu niyə veririk? When the entrance exams olmaz. When were the entrance exams taken? Cavabımız İ bəndi. Əgər mübtədanı vermək istəyirsinizsə, bu zaman by them deyə verə bilərsiniz. Ancaq C variantında olduğu kimi birbaşa mübtədanı verə bilməzsiniz. Çünki onda məchul növ olmaz ən azından. Bu qədər. Gəlin dərslərdə görüşərik. Hələlik.